İtirilmiş sənədləri tapıb sahibinə qaytaran yeni xidmət istifadəyə verilib. Xidmətin adı Poçtapdır. Bu, Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi Azərpoç Məhdud Məsuliyyətli Cəmiyyətinin yeni sosial layihəsidir. Sənədini itirilmiş şəxs Poçtap xidmətinin rəsmi internet səhifəsindən, poçtap.az 169 saylı telefon mərkəzindən və ya istənilən poçt şöbəsindən sənədinin tapılıb-tapılmamasını öyrənə bilər və tapılmadığı təqdirdə itirilən sənədi axtarışa verə bilər. Poçtap.az internet səhifəsində sənədimi itirmişəm bölməsini seçməklə müvafiq kanallara zəruri məlumatları daxil edərək itirilən sənəd barədə elan yerləşdirmək mümkündür. Tapılmış sənədlər burada öz əksini tapır. Yəni adam gəlir, ən sonlara baxım, görüm, bəkəli burada var, bir də yazmayım ora. Burada yoxdursa əgər, gəlirəm sənəd axtar hissəsinə, tamam, şəxsi rəsqəmi itirmişəmsə, burada şəxsi rəsqəmi seçirəm, ad, familiya, ata adı yazıb axtar düyməsini basanda tapılıbsa, həmin sənəd üzə çıxır. Tapılmayıbsa, mən sənədimi itirmişəm bölməsinə gedərək, yenə də şəxsi dəstək edən sənədlər, şəxsi vəsiqəsi, sənədin nömrəsini bilirəmsə əlavə edirəm. Sənədi tapılan şəxs onu sənədinin mövcud olduğu filialdan əldə edə və ya telefon mərkəzinə müraciət edərək özünə yaxın poçt şöbəsinə çatdırılmasını sifariş edə bilər. Sənədin poçt müəssisələrində saxlanılma müddəti 10 gündür. Sənədin sahibinin xahişi ilə bu müddət bir aya dək uzadıla bilər. Xidmət çərçivəsində istənilən şəxs tapdığı sənədi poçt qutusuna, istənilən poçt şöbəsinə və yaxud da şəbəkə xidmət mərkəzlərindən birinə təqdim edərsə, həmin sənəd tərəfimizdən yazılmış proqram təminatına daxil olunaraq mərkəzi bazadan sənəd sahibinin əlaqə nömrələri tapılacaq və əlaqə nömrələri tapıldığı təqdirdə isə telefon mərkəzi əməkdaşlarımız sənəd sahibindən əlaqə yaradaraq ona sənədinin hansı poçt şöbəsində olduğu haqqında məlumat verəcək. Sənəd sahibinin istəyinə əsasən hətta sənədləri daha yaxın poçt şöbələrinə də çatdırılma edə bilərik. Sənədi tapan şəxsin adı gizli saxlanılacaq. Sənəd tapan şəxs onu istənilən poçt qutusuna, poçt şöbəsinə və şəbəkə xidmət mərkəzinə təhvil verərsə, bununla artıq insaniyyət borcunu yerinə yetirmiş olur. Sənədləri tapmış şəxslər sənədləri poçta təhvil verərkən tam anonimliyin qorunması haqqında əmin ola bilərlər. Hətta onlar poçt qutusuna atdıqda biz sənədin kim tərəfdən ora atıldığını ümumiyyətlə bilmirik. Sənədlər bizə daxil olduqda minimum 10, maksimum 30 gün ərzində tərəfimizdən saxlanılaraq sahiblərinə qaytarılır. Tapılmadığı təqdirdə isə müvafiq orqanlara göndərilir. Poçtap xidməti çərçivəsində sənədi tapılan şəxslər 1 mart 80 qəpik xidmət haqqı ödəyərək sənədi poçt şöbələrindən və şəbəkə xidmət mərkəzlərindən təhvil ala bilər. Sənədin lazımi ünvana çatdırılması lazım gəldikdə isə çatdırılma rüsumu Azərekspress Poçtun xidmət tariflərinə uyğun hesablanır.